Növbəti səfərimiz Lerik rayonundadır. Bu səfərdə yalanları üstələyən gerçəkləri görəcəksiniz. Şəxsi mənafeyini ictimai mənafedən üstün tutanlar, yalanları ilə ictimaiyyətdə çaşqınlıq yaratmağa cəhd edənlər, sosial mediada trolluq edənlər, ölkənin inkişafına kölgə salanlar, media fəaliyyətini beynəlxalq grantlar hesabına quranlar, müxalif düşüncələrlə cəmiyyətin beynini zəhərləməyə çalışanlar, biz sizə əsl həqiqəti göstərəcəyik. Lerikin hər qarışından xəbəriniz olacaq, yalanları faktlar ifşa edəcək. Daha ətraflı tezliklə Ümid TV Azərbaycan kanalında.